Perşembe pazar Gaziantep'te efire kaydır komedi kana. Gülmeli mezeli sahneler ile size gülüş verir komedi kana. Yepyeni sahneler eğlenceler, Edirne her şeyin en güzelini. Sizlere gülüşü bahşeder biz, sizin karşınızda komedi kana. Edirne gayrı komedi kana. Baş sponsorumuz Mətanət A'dan Rokol boyalarıdır. Rokol boyaları sətə mükəmməl yapışır, çatlamır, qopmur, rəngi solmur. Antibakteriyalıdır və ekoloji sağlamdır. Sözdə yox, işdə Alman texnologiyası. Əsl boya fərqini siz də görün. Keyfiyyətə Mətanət A şirkəti yazılı zəmanət verir. Rokol, təbiətə inteqrasiya. Sifariş üçün ulduz 30-30. Gör nələr almışam. Predo bezləri, salfetkaları. Bax, uşağın dərisini nəm saxlayır. Gecə səhərə kimi nə vaxt narahat oldu, salfetkan böyründədir. Bildi mi? Yaxşıdır. Amma bunları niyə almısan? Demədin, şad xəbər var. Şad xəbər qardaşım gəl gələcəkdi, onu deyirəm. Sənin qardaşın gəlməyin nə vaxtdan şad xəbər olur? Xüsusi sponsorumuz Bizon'dur. Bizon 2015-ci ildən istehsalata buraxılıb və qısa müddətdə inkişaf yolu keçib və bugünkü gün sevilən içkidir. Bizon yüksək ixtisaslı mütəxəssislər tərəfindən hazırlanır. Bizonun əsas məqsədi sizin sevimli içkinizə çevirməkdir. Bizon için ki, ləzzəti dadasınız, həm də keyfiyyəti hiss edəsiniz. Kitab həvəskarlarının nəzərinə, ofisaytın yeni açılmış kitab ofisayt mağazasında 4 kitab alan yalnız 3-ünün pulunu ödəyir. Nizami rayonu Mehdi Abbasov küçəsi 13D ünvanında yeni açacaq kitab ofisayt mağazasında sizin zövqünüzə uyğun çeşit-çeşit kitablar sizi gözləyir. Əziz kitab sevirlər, buyurun kitab ofisayta. Sponsorumuz ilin bütün fəsillərində damaq dadımıza uyğun olan Lord tumlarıdır. Lord tumları iri dənəli, dadlı və ləzzətli olduğu üçün digər tumlardan fərqlənir. Lordun dəniz duzu daxilində ağ duzlu, böyük xam və ənənəvi qara tumların dadına baxdıqdan sonra bir daha ondan ayrılmayacaqsınız. Lord tumlarının artıq satışda yer fıstıqları da var. Alın, dadın və mütləq bəyənəcəksiniz. Əziz tamaşaçılar, saat butikdə olan orijinal və premium klas saatlar sizin zövqünüzə uyğun olacağına əminik. Bayramla əlaqədar saat butikdə möhtəşəm endirimlərimiz var. Ünvanımızı xatırladaq. 28 May küçəsi 13A. 23 nömrəli məktəblə üzbəüz. Əlaqə nömrəmiz 055-555-24-22-dir. Bayramlarda hədiyəviz saat butikdən olsun. Hər vaxtınız xeyir olsun, əziz dostlar. Salamlayırıq hər birinizi. Xoş gəlmişsiniz. Eyni saatda Xəzər TV-də komedixanadayıq. Sizin alqışlarınızla. Əziz dostlar, çox uzatmaq istəmirəm. Qısaca istəyərdim bir məlumat verim ki, bu səhnəciyimiz yeni bir səhnəciydi. Və hər şeydən panikaya düşən bir ailə haqqındadır bu səhnəcik. Balaca bir şey olsun, yəni buna nümunə mən öz anamı gətirə bilərəm. Yoluna gedəyim maşından, yol polisi saxlasın, anam o saat qorxaya çökür, 50 ağlı gedəcək, tez yığı atova. Belə, yəni, belə adamlar var yəni. Elə bu səhnəcik də onunla bağlı, tez yığı atova, tez yığı ramizə, nəysə. Və elə bu səhnəcik də belə adlanır. Panikor ailə. Sizin gürültülü alqışlarınızla anlar. Gəldi, gəl. Can, can, gəl. Buna da. Buna da. Can, gəl, baş var. Sevda. Ay can, ay can, can. Mənim böyrəyimin daşının sürüşüb kanala düşməyini mağam gələsən demsən. Düzündür. Ay, yox. Mən şeylə söz deyərəm, ay, yadigar. Adicə sənin anıba axşamlar yığıram ki, hələ afval tutum ki, ay, xala, necəsiz, nə var, nə yox. O nəyə qəmə qayıdır ki, qızım kim ölüb? Mən şeylə şey deyərəm. Ona görə deyirəm, qəti-qəti onları bilməsin, bilməsin, bilməsin. Ölsən məzarıma gəlməsin. Ay, yadigar. Onlar bilməsin. Yadigar. Onlar bilsə, bir abla, tüm şəhər biləcək ki, məndə nəsə sürüşüb kanala düşüb. Daha nə sürüşüb, necə sürüşüb, heç onu açıqlamağa vaxt qalmayacaq. Mənə baxın, mən deməmişəm, sən deməmişəm. Bəs bunlar hardan bilir? Nə biləm, onları bilsələr var. Mamın elə bil yataq otağında şəkil çıxardan aparat var. Sürazı mənim şəkilimi çıxardır, böyütdürür. Böyrünə də bir dənə qara lint. Vayənli trivoqayla girəcəklər içəri. Biyabr olacaq. Can, can, çox...
Gəldilər, yadigar gəldilər. Zıbanı oku basmağından bilirsən ki, gəldilər, qapını döyməyinlə. Qoy bir dənə şişalı zadasın. Sən Allah hiss elətdirmə, hiss elətdirmə. Yaxşı, düz otur, çıx. Ay, ay, gəlməsin, gəlməsin. Ölüsənməz. Ay, yadigar, ay, yadigar. Ay, yadigar, ay, yadigar. Ay, balam. Ay, yadigar, ay, yadigar, ay, elimiz yıxılır. Ay, ne olur? Ay, yadigar, ay, yadigar. Ay, İkram, ay, İkram. Ay, yadigar. Ay, yadigar, ne olur? Ay, yadigar, oğlum, gel o. Gel, gel, özünü soğulaklatma, biliyorsun. Düştü başım başka kanala. Hiç num okuyuram. Ba gelmesin. Gelme. Sesim gelmirdi söyle. Okuyurdum bayağı da. Her şey normal da. Ne oğlum? Abi özünle dör. Ay yadiyar. Ay İkram. Ay yadiyar abi beni de getirmeyecek. Ay İkram. Ay İkram. Başladılar. Bu bizden gizlidir. Balam bizden gizlidir ama benim yüreğime damlamıştı. Her şey yaxşıdır oturur. O ki ben yuxuda yılan qurbağa gördüm ay İkram. Bildim o yılan qurbağa hansısa həkimin reseptidir ay İkram. Ay mama ana da öyle vanga deyip vanga ne tər görüb yuxuda hamısını. Ay hiç ne yoxdur deyirəm. Ay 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 ay. Ay yadigar ay oğlum. Ay oğlum. Ay siz bir yerde gelmemişsiniz. Ne çığırışırsınız ey. Ay o onu çağırır bu bunu. Bir yerde de öldünüz. Ay la la za. Başladı. Ay İkram. Ay oğlum. Konuş da yoktu. Hiç ben geline zayın vurdum. Gelin dedi ki. Nese sonra yıkarım ben onun sesinden izledim ki. Ay İkram dayı. Yemek yirdim ona göre danışabilmedim. Hoş mu şişirdin? Ne var burada be? Ağlıyor ya. Ay, mama ağlamam. Benim babam gizlidir. Bad haber deyimler gizlidir. Ay ne var ortadadır ben. Ay ne gizlidir her şey ortadadır da. Merhaba. Ay mama bu nerede? Bu nerede? Bu nerede böyle? Bu ne aparaturasıdır sen? 2 dakikaya tep taza şekli. Ne tarz vurup çıkardırsan? Bu nedir ben? Hüzünümdü benim mama. Nedir? Bu nedir? Ay İkram. Ha nedir? Gaz bulu. Ay la la za. Işık bulu. Ay la la za. Su bulu. Eşidir de eşidir. Kutar da bina eşittir. Hayırlı olacak. Ne dedi ay İkram? Balam vidalaşır. Ne vidalaşır? Balam halallaşır. Kimle? Balam deyir borcum kalmasın bu dünyaya. O dünyaya borçsuz gelir. Ay İkram, ay İkram. Ay la la zar, ay la la zar. Ay gitme. Gitme oğlum biz gideriz, gitme oğlum. Ay kimdi, hara giden, kimdi, neyini yiyen? Işık bulu kas bu, ödemeyin bunu. Gelsinler, ışığı kessinler. Ay, ay oğlum. Bunun hamı tamıyor. Ay yadigar. Yadigar. Bəsdir qutar. Dinəndə dinən dərdi ki, nədir nədir. Bak keçən səfərdə bir dənə boğazın angin olmuşdu. Bütün rayonu yığıb tökdülər bura. 3 gün dolma büktüyü. Məndə səbir yoxdur. Dinən dərdi. Ay bu nə daşdı, bu kərpişdi, kubikdi bu nə da. Öldü deyim mən. Ay yadigar. Düşürsən su üç düş yerə də. Deyəm deyəcəm. Deyəcəm dedi. De bala. Bax ata. Ay. De bala, mən arsız şeyəm, mənə heç nə olmaz de. Hə, razıyam. De, mən ölmərəm, de arsızam, de bala, razıyam. De. Ay mama, bir dayan, bir de söndür bir dənə, söndür onu da, bir söndür bir dayan da. Ay, ay. Ay mama, heç nə olmayıb, ata. Elə bir böyrəyimdə bir dənə balaca da, sürüşüb, düşüb kanala. Ay, ay İkram, ay İkram. Ay, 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 ay. Bəndə düşə, bizdən sizə kim düşə? Gəlin tay, gəlin. Oyun oynayırıq. Bayaq qoşdu. Sənin böyrəyinə daş düşməyib, bizim başımıza daş düşür. Ay ata, o daş mənim başıma düşəydi ay oğlum. Sənin o kanalına düşən yerdə. Ay lalaza. Ay İkram, mən amma hiss eləmişdim. Bax bu gəlin WhatsApp statusuna şəkil qoymuşdu ki, get-gedə insanların ürəyi daşdaşır. Mən hiss eləmişdim ki, o daş mənim balamın böyrəyindədir. Sən bilmirsən bu vangadı, nə paylaşmışsan sən? Ay, ya, digər ayda indi bir gene story paylaşsam, paylaşma. Paylaşma, mənim anam sözü göydə vırır, zırıq zırıq eləyir. Ay, ya, digər. Ay, ya, digər, deyəydim bunu. Sataydım bütün malımı, mülkümü, hər şeyimi. Oğlum, sənə aparaydın İsrailəm. İndi İsrailə olmasa da, heç olmasa. Hacı Nurana deyərdi, şəkilimi paylaşardı. Sən aparardın Türkiyəyə, ay oğlum. Onun şəkili kimə düşüb, mənə də düşsün. Ay, ata, bir dayan.
Dayan, bot fotovotta bir şey dalmayayım ki. Gelir, irerliyir, hisseliyirəm. Xırda şeydir. Hamı da olur da mamada. Hamı da olur da. Eşidən kimi geldim ay qardaş. Eşidən kimi geldim ay qardaş. Sakin, sakin. Sen bizi niye ağlar koydun ay kardeş? Niye yandırıp döktün bizi ay kardeş? Ay kardeş! Ay yadigar! Senin ki bu bacın geldi, komanda tamamlandı. İndi Allah rahmet eylesin, üç defa kaldıraq, koyaq, aparaq, bastıraq. Ay bacı, heç ne olmuyor, bacı, heç ne olmuyor. Be sakin. Ve benim dalımca oğlan düşende, ben onları kimden korkutacağım ay kardeş? Ben ne? Ben ne? Onun derdine sen ne? Bana sözüm var, söz danış. Ve ben mini yufka giyinende bana kim göz ağartacak ay kardeş? Ya tarafımız burada da ay yufka yufka. Toyda bacılarım anızını kim kayıp oynayacak ay kardeş? Ben koyacağım, hayat devam ediyor oğlum. Kim yanacak bu bacının ahına? Kim? Ay lalazan! Ay ikram, ay ikram! Ay lalazan! Ay siz yasda ne arayacaksınız? Kutardı ya, bütün balansınız kutardı. Allah uzak, yas olsa siz de niye siz? Ana! Ana, öyle bir kardeşimin sesi gelir kulağıma. Ay lalazan! Ay be! Ay, beni görmürsən sən, beni de salırsan kofeye. Görürsən beni, Sevda. Ya burada son boş ver. Normaldi, her şey normal oldu. Şey bir tane xırda bir şeydi. Sürüşüb, çüb taracaq da yekun aşağıdıraq. Ay, toxtuyun, her şey yaşlı. Çaydan zaten şeyde hallolur, hocamadır. Çay içsin. Bana bak. Sen ayağı bana olur. Ne olur? Kaçırdın? Kapıya kara lent bağlayanda yıxıldım, dəydim yere. Bizim kapıya. Baş, ben ölməmişim, hem kapımanın ya, kara bağlayırsan. Bedir ya, bed. Ölməmişim, mini yufka derdi çeker, utanmaz. Ay, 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 ver o sudan. Ay, bir öbür toxtu özüme gel görə. Ver o sudan, bireyim dayanır ben. Ata, ata bu su deri, bu qağamın meclisinin gülabıdır. Ay, la, la, la. Ay, bir cevdet yanında. Bu ölçüde sağ sağlam. Ay, siz buna niye gülab hazırlıyorsunuz? Niye bilirsiniz? Sağ sağlamdır, baxın. Ölmüyüb, yadigar buradadır. Atana, harmalı, neyin əməli, sağ olmaq için neyin əməli? Daşdır, düşüb oraya koydu, çıxıb gidəcək da. Yani. Gizlədir, ay ikram, gizlədir. Ay, nə gizlədir, amma atıb göstərəmirəm mən, bir çay içində gedir burası. Yedi ya. Sən başlama, sən başlama. Sən ne olub, yedi? Yedi ya, sən ne olub? Ay, yavaş, canım ağır. Yaxşı, yavaş. Ya, ya, canım ağır. Yedi ya. Az neftin qurumuna təzəkilmişdim, xəbərin gəldi. Mən o kuruqdan çıxanmadım, yedi ya. 10 kuruq vurdum azifte, sen oğlum. Harandı, ayağındı. Ay, bir dakika. Kolumdu, ayağındı. Ay, toysun damazlık, dana alırsan. Hani elleştir bir tane. Dayan geri deyirəm, canım ağırır. Ay, hiç ne olmuyor? Yedi ya, bak ha, böyük yüzü yerəmə. Böyük kardeşim var, mən gedməliyəm birinci, yedi ya. Böyük ikisinin olsun. Ay. Mən gedim sonra sen, yedi ya. Ay, böyük ikisi bir kardeş. Hiç işim kalmayacak, hamı gedəcək. Siz dəqiqədən, sen koşulma ki bunlara. Ay, deyir, ya. Balaca bir dana daş düşüb elə. Elə bir YouTube kanalına virus düşmür. Pul kazanmağa bağlayırlar. Ufuzun bir şeydir. Harandı? Börek şey... Börek deme! Börek deme, börek deme. Ha, börekte daş düşüb kanala, çıxıb gedəcək də. Ha, bizim nəslə börek düşmür, lan kardeş. Hamının düzünü atlayır. Bizim nəslə börek düşmür. Vay dede, vay dede. Babam börekten getdi. Vay dede, vay. Əmin börekten getdi. Ay. Halam börekten getdi, bibim börekten getdi. Bibim börekten getdi. Ha, bibi getmiyor. Bibi hara gedim? Ne kızışmışsan sen, ne kalırsan sen? Baharda... Sahnəci göstersen. Bibi hara getdi, qatlayıb camada niye? Onsuz gördü, heç ne yoktu, bula çübrəçmən niye? Bibi hara getdi. Ha, Dubai'ye kızıl alver edilir, getdim kızıl getdim. Dubai'ye gedim. Ha, o getmiş kimi var da biz onu etirmişik. Biz onu etirmişik. Ay, yok, bize düşmür. Sağ, bala, bala. Bize 40 yaştan sonra böyrək düşmür. Düşmür. Ay niye düşmür? Bomba kimi de düşür. Benim yazık babam. Ölene kimi o ne de o? Qarğıdalı sasaq içdi. Saf sarı sarılmışdı qarğıdalı sasaq içməkdən. Xeyr olmaz. Xeyr olmaz. Camaz yığışmamış. Ala bu ağı. Televizyon üstünü bağla. Televizyon üstünü bağla. Güzgüleri bağlayın, hala. Hala, bura ver, görmez. Baylar. Birazdan Survivor, Survivor başlıyor, ona bakacağız. Kansey diye bu gün. Ne bakarsan? Kansey, Survivor. Ha, benim balası kardeşim. Ha, senin en büyük Survivor'ın o torpağın altında değil. Seni öyle bir çetin parkur gözlüğü torpağın altında. Ay, yediler, olabilir.
Ola bilsin sən o parkurda, torpağın altında. Pərvizlə qarşılaşmadın. Amma o ilanla, kobra ilə qarşılaşarsan. Sənə bax. Mənə bax. Mənə bax. Gör nə deyirəm. Deyirəm sağ kən bəlkə canlı-canlı şəklini də çəkək. Mağarada asmaq üçün. Daha elə çək. Kim də otur şəklimi çəkib. Tam odur da. Otursa şəkil çəkin. Sağ ikən çəkin. Yaxşırın da. Niyə belə eləyirsən? Ay düşüb çıxıb gedəcək. Ay tutdu. Ay tutdu. Nə oldu? Tutdu, nə oldu? Tutdu, sandı tutdu. Gəldir balam, gəldir balam. Daş tərpəli, sən öbürü daşı qotlaşır. Öbürü daşı danışır. Daş daşımı qotla balam. Daşda da, öbürü daşda da. Sən o, sən öbürü daşı yonsunlar. Gəl, qaldır bunu. Qaldır. Yavaş yavaş, yavaş yavaş. Yaxşı, düz elə qaldı, belə düşək. Qardaş, özüm gedirəm, qalma. Hara parırsınız, hara parırsınız. Həyatımın istəyirsiniz. Xastaxana, xastaxana. Gəl oğlum, gəl oğlum, gəl oğlum. Ay, iki dəfə qaldırdın, üç dəfə qaldırıb qoyurlar. Ay, iki dəfə. Gəl, üç dəfə qaldırın bunu. Həm oğul, nə dərsən? Həm oğul, o babamın böğründən on attım bu yana qazır. Yavaş yavaş qazın, həm biz çıxırıq yola. Biz çıxırıq yola. Boya var ha. Tez onu yığışdır, tezə tez. Mən uşaqlarım az qalsın, müəllim. Ha, az niyə qalsın? Deyim, mətanət A-dan Rokol boyaları. İstər həm daxili məkanlara, istərsə də xarici məkanlara. Vura biləcək boyalardır. Rokol boyaları mükəmməl örtücülüyə malikdir. Yağış və günəş şüalarına davamlıdır. Çatlamır, qopmur. Zəngin, rəng çəkilə malikdir. Gəsəri bir öpəm, öpəm. Yox, öpmən adına. İşə davam, işə davam. Tez vaxtı yox, tez. 600 bal söhbətim qurtardıq. İndən belə sənin verişinə gələndə hədiyyə ilə gələcəm. Nə hədiyyədir o elə? Bizon enerji. Bizonun Blend Diamond. Yeni mahit olur. Ənənəvi bizon. Məni hər dəfə verişinə gətir, sənə hər dəfə gələndə bizonun növbə-növbələrdən bir kredit qal. Görmələr almışam. Predo bezləri, salfetkaları. Bax, uşağın dərisini nəm saxlayır. Gecə səhərə kimi nə vaxt narahat oldu, salfetkan böyründədir. Bildimi? Yaxşıdır. Amma bunları niyə almışsan? Demədin, şad xəbər var. Şad xəbər qardaşım gəl gələcəkdi, onu deyirəm. Sənin qardaşın gəl, mən nə vaxtdan şad xəbər olur. Alqışlarını dəstək biraz. Bir televiziya proqramının parodiyası olacaq. Televiziyalarda görürsüz, hamınız izləyirsiniz, xüsusən də xanımlar, evdə mənim anam da çox baxır. Ailə məişət problemləri, xüsusən də ailələrdə baş verən hadisələri efirə çıxardıb müzakirələr eləyirlər və Komedixana ailəsi də bu mövzuya mütləq toxunmalıydı. Gündüzlə, bizlə Komedixana səhnəsində. Haydi! Xoş gördük, əziz tamaşaçılar. Nə gözəlsiz bugün. Bugün yenə də maraqlı sujetlərlə, maraqlı qonaqlarla sizin qarşınıza gəlmişik. Mən istəyirəm ki, birinci növbədə bura dəvət edeyim ekspertlərimizi. Gözəl xanım, oturduğu yerdə pul qazanan Cəmilə xanım buyursun. Salam, salam, xoş gördük. Xoş gəldik. Necəsiz gündüz müəllim? Xoş gördük, ay Cəmilə, nə tərsən? Çox sağ olun, yaxşı olasınız. Cəmilə xanım bizim psixologumuzdur. Demək olar ki, bu adam oturduğu yerdə elə danışır, pul qazanır. Ay Cəmilə xanım, sizin yanınıza dərdi olanlar gəlir, nə danışır? Bax ki, gələn var sizin yanınıza. Ooo, gündüz o qədər gələnlər var ki, elə bax, gecəm gündüzüm o gələnlərdir. Gəl, dərdini danışırlar. Dərdlərini danışırlar. Ay qız, sən elə özün dərdsən də. Sənə gəlib nədən danışırlar? Nə qaşırdın, sən qaşıb, yanıb, qaşıb. Gözəlləşmirsən. Çox sağ ol, canım mənim. Cəmilə, istəyirəm mən, bir cütlüyümüz var. Tamaşaçılarımız da intizardadır. İstəyirəm bu cütlüyü dəvət edin, başı bəlalı cütlüklərimiz. Buyursun cütlüklərimiz. Boy, boy, boy. Adı Cəmilə, buna bax, buna bax. Adı sən o... Siz o parkda, o ağaclığın altında olan skamerikalarda deyilsiniz. Efirdə sadə, yerə tutum dən boyu, bir ədə... Qıza bax, qıza bax, qız elə bir... Qıza bax, o diyalov deyim, ona bax, qıza bax. Oğlanda yoxdur ki, qızlar da, sən bir verdən qıza. Əl çəkmirək, bax. Adə! Adə, efirdə sənə...
Aa. Adam ne olur sana böyle kızışmışsın? Fikir versen bu cütlüğülere adam. Bəli, gündüz müəllim. Adı, ayıb bir cəmaat bizə efirdən baxır. Ayıb da özü bir normal apar. Necə sən? Yaxşısan? Sizi salamlayıram, hanım. Sizi də salamlayıram. Bu ifritəyə bax, bu ifrit. Bunda da az yox deyə. Bunun canında bir sən nələr var? Adam. Adam, otur yerində də. O, ayıb bizə də. Otur yerində də. Cəmaat bizə baxır. Əziz tamaşaçılar. Əziz bizi izləyənlər, əziz ekspertimiz, indi mən bura dəvət eləyəcəm, başı bəlalı birini də dəvət eləyəcəm. Mən istəyirəm Nopəri dəvət eləyim bura. Nopəl getdiyi yerdə atasını itirib qəfildən. Qoy gəlsin, özü danışsın. Nopəl, buyur. Mən sizi qarşıdan gələn 8 mart bayramı münasibəti təbrik edirəm. Saat butikdən sağa davranışlar. Çox sağ ol. Hadi keç otur, keç otur. Hadi keç otur. Yerə soğum tən boyu. Nəqər az yığın deyiriz mən. Ne desən, Nofə? Sağ ol, çox sağ ol. Yaxşısan? Sağ ol. Eşdim, atovu itirmişsən. Bir danış görək, nə tər oldu bu atovu itirmək? Atamı itirmişəm, atam budur. Təxmini aşbazdır, təxmini belədir. Nə tər oldu bu? Deməli, gündüz məlum, rayondan gəlirdi avtobusdan. Elə bil ki, avtobus kafelərdə saxlayın, kimi çörək yer, kimi çay, kimi hay-huy. Elə bil ki, gündüz məlum, mənim atam dedi ki, bu restoranda mən düşmürəm, xoşun gəlmir. O da bu avtobus şoförləri biz ki, bu restoran yerlərinin şərikinədir də. Elə bil ki, onları mənim yemək sad verirlər, ona görə qəsdən düşürdürlər. Mənim atam düşmədi. Düşmədi, təsdir, mənim atam təs. Düşmədi, biz davam elədi. Yolda indi baxmada, bu da yolda suzadı içir, bollu-bollucuna suzadı. Birdən dedi ki, saxlayın. Atam dedi ki, saxlayın, maşını saxlayın. Ədən yaxşı adamdır, da. Bəli, avtobusun qapısı açıldı, bu atam. Avtobusdan necə girdisə kolluğa. İnanın, elə bir dələ girdi. Efirdə elə çox dərinə yetmə. Bəli, girdi kolluğa, o kolluq, bu kolluq mən dədəmi tapam birəm. Sən inan, hər dəfə bir dənə verilmişdə belə dəli olmasa mənim ürəyim patlayır. Adəy, sən körlüğa girdəyəsən, bu körlüğa eşələyəydin. Nə verir ki, dədin orada ilişib qalabar da sən? Məsələn, orada sən girdim, biraz girdim, görünürsə belə quyruğuna belələdi, çıxdım, gəldim bəri. Dədənin quyruğu da var sənin. Dədənin quyruğu yoxdur, quyruq gördüm. Yəni, oradan da birbaş, gündüz mənim, birbaş gəlmişəm sizi defirə. Yaxşı, yaxşı. Daha indi ümid edək ki, o körlüğa tək sənin aton yox. Başqa girənlər də olar. O körlüqdən bizə bir xəbər deyərlər ki, o körlüqdə sənin atom vəziyyəti necədir? İndi tamaşaçılar bizdən əlaqə saxlayan. Mən istəyirəm keçin bu. Yamandılar. Geri soğum dər. Bunu. Bu dəqiqə bunları çıxart çölə. Bunlar... Adı elə bir qəfəsdə süzdür. Cəmaat var burada, ayıbdır. Mənə bax. Danış görüm, sən nətə dəldi, buna bax, sən zan, o tort şamı boyda boyu var, bu boyda qızı vurub qoltuğuna qaçıb, sən xəbərin var da? Qaçırdı. Qaçırdı da qızı da, qaçırdı. Danış görüm, başın batmasın sənin, nətər oldu, necə elədin bu qızı qaçırdın, hara qaçırdın? Bugün qaçırmışam, gündüz bəlim. Bugün qaçırmışam, gündüz bəlim. Bu yerə sirməyəsən sən, bugün qaçırmışam. Bugün qaçırdım. Aha, bugün qaçırdın, bəs yaxşı. Birbaşa bura gətirdin. Birbaşa hara qaçırdın? Birbaşa dedim, elə gətirim sizin verişə. Adam, birbaşa bizim verişə nə gətirdin? Mən sənin nəyinə xalanam, əminəm, dayınam. Mən sən nə eləm, sən bura nə gətirdin? Aparat bir dədin nənənin məsləhət edəydin də. Elə mənim elə dədəm də, nənəm də, xalam da, bibim də, bacım da sizsiz. Gündüz mənim. Geri soğum sən. Çox sağ olun, gündüz mənim. Ay, Cəmilə xanım, deyirəm elə bir dənə qız qatırmaq qalmışdı mənim verişimdə, o da oldu. Ay, gündüz, çox istəyirlər də. Bu cəmat səni yaman çox istəyir, elə mən özüm. Elə çox istəyirəm səni, belə ürəyim səni mənim. Bax, sabah başıma bir iş gəlsin. Bütün qırımı, qızılımı, varmı, yoxmu satıb sən qutararam. Belə deyəndə, elə bil ki, mən başıma qaynar üçün dökürlər də, elə bil ki, nəslimi kökümə söylürlər də. Ad, mən diri ikən elə elədi onu da. Mən gör, öləndən sonra onu eləyəsin. Get, mən də Sultəpədə
5 ildir bir tane torba kalmışım, orada ev tikmezdim, tikə bilmirəm. Gec saat gətir ver, elə ev tikmə özündən. Yox, bilirsən necə? Yəni demək istəyirəm ki, mən səni var. Çox istəyirəm də. Sən səhv anladın, yəni mənim qırmızı qızım sənə qurbandır. Bir dəqiqə. Amma, yəni başıma təki bir iş gəlməsin, amma gələrsə mən bütün evimi, eşiyimi varmı yoxsa sataram, səni xilas edəcəm. Koy bu tarafa koy da. Bir dakika koy ben de gel dur ben. Yüreği sensin. Alo. Aha. Bel bel hanımı koştunuz. Aha hanım. Aha. Notalin arvadı hattadır. Benim arvadım da gelir. Nofəlin arvadı bizə deyəcələri var. Onun telefonu yoldardan alır. Buyurun, alo, eşidirəm sizi, buyurun. Alo, buyurun, görə nə deyir ki, nəsə bir şoka salıcı bir sözlərim var. Buyurun. Alo. Bəli. Alo. Bəli. Eşidirsiniz məni? Eşidirəm. Salam Gündüz Məli. Edəcə salam versin, dən söz bitirdə. Necəsiz Gündüz Məli? Acı yaxşıq bildik. Nədir bizi şoka salacı bir şey? İndi belədir də Gündüz Məli, mənim ərim atasını axtarır. Hı-hı. Özü bilər. Mənim sözüm o evlənən cütlüyədir. Ay gün, eşidirsən az məni. Gecə saat 2-də Nofələ niyə zəng eləmişdin? Bir dəqiqə çox üzr istəyirəm. Mən bu dəqiqə matıma kimi, mutuma kimi qurmuşam. Bir dəqiqə. Mən başa düşmədim, adam. Sənin kişi boyu yerə soğum mən. Sənin arvadın gecə buna niyə, bu nişanlın da, bu gecə Nofələ niyə az? Sənə bu, başa düşmədim, bu burda kişi sənin yanında. Sən cəmatın kişisi niyə gecə zəyin vursan? Bəli, ha? Bəli, Gündüz müəllim. Çox üzr istəyirəm. Nofəl hamamdaydı. Çox açıb ağartmayı, aha. Hə, mən telefonu götürdüm. Aha. Dedi ki, Nofəl, hardasan? Mən də dedim ki, Nofəlin arvadıyam. Nofəl hamamda çimir. Aha. Aygün də dedi ki, həmişə təmizliyi də ad boy verdi. Bir dəqiqə, ad boy ver o dəqiqə. Bir dəqiqə, mən bu toxun deyim mən. Gündüz müəllim. Mən bu daxil edirəm, Gündüz müəllim. Mən bu daxil edirəm. Baxdın da. Mən partlayıram, Gündüz müəllim. Mən sual vermək istəyirəm. Sual vermək istəyirəm mən. Buyur. Mən sual vermək istəyirəm. Yaxşı, əsəbləşmə. Hətta da o. Eşidir, buyur, buyur. Buyur. Bu, hamamların açılan vaxtında bu yemin də kişilər ki. Heç nə sən əldim birəm, get otur yerində, sənin kişi boyu yerə soğur. Otur. Adam, adam, otur. Ölmür də, ölmür o bir də. Adam, bu kişilərdən söhbət getmir, deyir ki, sənin nişanlın gecə saat 2-də bu adama mesaj yazıb. Utanmırsan sən. Buna bax, bunda bilirsən nələr var. Sən bunu boş bıraxma, bunda bilirsən nələr var. Sən utanmırsan, gecə saat 2-də. Xalxın kişilə nə yazırsan, ha? Dərbəyə çatdı. Müəllim, ay müəllim, şeydir, mən söz demək istəyirəm. Mən onun nömrəsini heç bilmirəm ki. O xanım deyir, mən ona yığmışam, amma mən ona yığmamışam. Adı bir dəqiqə, buna bax. Yalansa sənin o gözümün içində baxa-baxa necə yalan danışır. Az, sən necə nömrəni bilmirsən ki, hava ilə yığmışsan, necə olub sən? Ay müəllim, mən götürdüm, telefonda nömrə yığdım. Düşdü də ona da, neyinim ki? Gündüz müəllim, mənim elə telefonum var ki, nə yığırsan, mənə düşürsən. Ay, bir dəqiqə, Ay, bak kulak duyuram. Ya bir dakika daha ne kişi? Bak sen ona yığmışsan düzün de. Yaxşı da verişten sonra danışarıq. Verişten sonra yok. Sorma cevap ver. Yığmışsan ona yoksa yok. Dedim bitsin danışarıq. Yığmışsan yoksa yok. Sen sonra... yığmışsan. Bağışladım seni. Gündüz müəllim. Sen. Yaman tez bağışlayan da o.
Ada sen ne yaman adamıymışsan. Ay sen... Gündüz bir şey demek istiyorum. Yani bu kıza bakıram, oy ben onda üz gördüm. Yani bunun böyle sakit dayanmağına bakma. Bak sakit dayanıp güya fağır da ama o fağır bakışların altında bilirsiniz neler gizlenip. Ben bir psikolog kimi görürüm onun o bakışlarını. İnanırsınız o özüm məsum göstermek istiyor ki o məsumdur ki ama asla məsum değil. O aslında iki kişiyi de aldadıp yoldan çıkardım. Bak birini elinde saklaya. Gece 2'de sen kalkın ikisine niye... Koy bir dakika gelin be! Koy bir dakika! Çatmır sana! Koy bir dakika danışın da! Öyle basın! Bak sen bana... Bak bana bak. Bəli, müəllim. Bəli. Gözümün içine bak. Bakıram. Bak. Gözümün içine bak. Ada senden dönemi sen niye ben gözüne girsen? Sen onu sevirsen. Hayır, bak sana söz diyorum. Sen onu sevirsen öz içinde. Kalbin sana değil. Ben bir sen onu sevmirsen. Müəllim. Sen onu sevmirsen. Diye sen sevirim. Tam dəqiq deyə bilmərəm ama müəllim, deyəsən. Ya kül sən də qızsa belə, bu da heç bu da bilmir ki sevir, sevmir. Ay Nofəl, sən nə oyun çıxardırsan ha? Nofəl, sən gəlmişdin atıvı axtarmağa, ağlayırdın, gözyaşı dökürdün ki atamı itirmişəm. Ha, sən indi bu nə oyun nərdə çıxarsan, bu nə hoqqadı verirsən sənə? Heç utanmırsan sən? Gündüz müəllim, mən yenə deyirəm, gəlin meyillənək mənim atama. O tərəfə getməyəm, mənim atamı axtarın, tapın, xayiş edirəm. Görün hansıdır, hansı kolluqdadır. Onu oradan tapağını çıxardığında, çox xayiş edirəm. Aydan... Mən... Gündüz müəllim, mən axırın dəfə atamın bu səsini eşitdim. Girdi ora, dedə, tüylü şey nədir? Belə girdi içəri. Belə bir səs gəldi. Bir dənə bu səsdən başqa mən axırın dəfə atamdan heç bir səs eşitməmiş. Aa, o tüylü şey nə boyda olub ki, sən atını götürüb aparım, sənin xəbərin olmuyor. Bilmirəm, aydın, nədir götürüb aparım. Müəllim, müəllim, mən söz demək istəyirəm. Müəllim, mən demək istəyirəm. Müəllim, Nofəl bəyin arvadı zəngəri deyir ki, güyamış ki, mən saat 2-də Nofələ yazmışam, zəng eləmişəm. Amma Nofəl bəyin arvadı demir ki, o sizin ekspert Nərminə xanımla... Cəmilə. Cəmilə xanımla yazışıb, o yazışmağını da tutub. Düşürdün sən Nofəllə. Hamısı düşürsüz üstümə. Dədə, nə yazışırdın? Sən o kişiyə nə yaz? Evlidir, uşaqları var. Nə yazışırdın? Evli adamdır. Nə yazışırdın? Niyə susmasan, niyə baxırsan? Dədə, bu nə deməkdir? Bu nə deməkdir? Mən başa düşmədim. Ada, sən belə pullu çıxmısan, başa düşmədim. Bu nə danışır? Sən belə pullu çıxmısan, mənim ekspertimə də sən nəsə SMS yazırsan? Ha? Mən bir dənə bir şey başa düşürəm. Mən burada bir yerdə duran deyil amma... Gündüz. Gündüz müəllim. Gündüz, mən bir şey deyim. Bu qız indi mənim üzümə durur ki, mən Nofələ mesaj yazmışam. Al, telefonum buradadır. Baxsın, görsün kim kimə mesaj yazıb. Gör, mən Nofələ mesaj yazmışam, yoxsa Nofəl mənə mesaj yazıb. Nə işin var, evli adamlar? Nofəl gecə mənə mesaj yazıb. Bax, gör, kim yazıb. Sən onu mesaj yazmışsan, çox da kim yazıb. Nofəl mənə mesaj yazıb. Mən yazıb. Mən üstümlə dalaşmıyım. Nofəl yazıb. Baxın, sübut hamısı oradadır. Nofəl. Bu nə pək romansıdır, ay Nofəl? Nofəl... Ada, sən mənim ekspertimə yazırsan ki... ...mermeyvən böyründən nalım gəlir. Heç nə dalmadı. Ada, sən nə sümsü yalandı? Durduğunuz yerdə deməmişiz ki. Bu nədir? Ma bir düzəməli şəkilini at. Ada, gecə 3-də sənə onunla şəkil apıra bilər ki. Gecə saat 3-də yedim sana onu. Mən bir dənə pizza sifariş verdiyim, yəni pizza yedik, onu da tam yemədi. Biraz yedik, da... Ada, sən ölüb yerə girirsən. Mən bir dənə bunu bildim ki, Nofələ salam vermək olmaz. Sənə kim salam verir, sən oxşam axşam ondan nəsə gözləyirsən, hə? Sən də əlində sübutların var, zat deyiləndə. Mənə bax. Taksi söhbəti. Deyəcəm, deyəcəm. Bir də var. Bir də qəcəm. Sən deyim, sən qalın. Nə yemişəm? Sən də ona yemək yemişəm, hə? Ay, bir dəqiqə, deyəm. Mən yemək... Gecə saat, bilməyəm, nəsə də olub. Oteldə bir yerdə Nofəllə çörək yemişəm.
Ürəyimə damışdı elə bir. İndi mənə dedilər ki... Çörək yedi təkcə. Ha? Çörək yedi təkcə. Müəllim, müəllim yeməmişəm. Yeməmişəm. Az sənin nişanın ola ola. Utanmırsan az sən. Da bir dəqiqə qaçır. Yemişsən yeməmişsən düzündür. Yemişsən yeməmişsən düzündür. Qoy toyumuz olsun sonra deyərəm. Qoydan sonra gec olacaq. Yemişsən yeməmişsən. Yox, hep veriliş qutarsın deyəcəm. Yemişsən yeməmişsən. Yemişəm. Yəqin ac vaxtı qorxdu. Yəni bağışla. Mən indi bir şey deyəcəm, sən şok olacaqsan. Sən indi o qızdan soruş gör, niyə hər dəfə eyni taksi ilə, eyni şoförlə gəlir? Taksi ilə gəmək tutunca düzündür. Aşkım, uşaqlarımız olsun deyəcəm. Az, ondan sonra gec olacaq. Oturmursan, oturmursan, sonra cavab verir. Aşkım, söz üçüncü uşaqdan sonra boynuma alacaq. Sonra cavab verir, oturmursan, oturmursan. Üçüncü uşaq. Yəqin arxada proka var, rüyək sırada. Müəllim, mən etiraz eləyirəm. Onda sual çıxır. Həmin taksi şoförünün bibisi nəşin evli adam Nofələ yazır. Ada, Nofər? Ay, mama, qorxuram, səndən yaxın oturmaq. Ada, sən ölü bir yerə girsən, ha? Ölürsən, sən bir kiliyin var. Hə, nə də bana da bir sığalamışsan ortalıqda. Bu gündə mənimdən taksilərdə, gündə orada, burada. Bu nə tər əlaqə saxlayır bunlarına? Sən xəbərim yoxdur, yatmışsan. Mənim nişanlım, aşkım. Əgər taksisə qabaqda oturursa, bu qardaşla evçisə, gündüz müəllim, mən onu bağışlayıram. Yaxşı gəlir, pavarotdan durur. Gətirdilər dediyim boyaları. Bacı gətirdilər, amma niyə rəkol boyaları mənə çatmadı? Çünki həm daxili məkanlar, həm xarici məkanlar üçün divar və fəsadlarda güvənərək istifadə edə biləcəyimiz markadır. Çatlamır və qopmur, zəngin rəng çeşidinə də malikdir. Deyirəm, bacı, sən nə qədər bilirsən, mən sənə çətin kələk gələm. Aklından bilə geçirmə. Heç də, mən başlayayım da onda. Gör, nələr alacağım. Predo bezləri, salfetkaları. Bax, uşağın dərisini nəm saxlayır. Gecə səhərə kimi nə vaxt narahat oldu salfetkan böyründədir. Bildi mi? Yaxşıdır. Amma bunları niyə almışsan? Demədin, şad xəbər var. Şad xəbər qardaşım bil gələcəkdi, onu deyirəm. Sənin qardaşın gəlmək nə vaxtdan şad xəbər olub? Xanım, bir dərə xanların zəhmət olmasa. Deməli, mənim bir qohum var. Buna düz 38 ildən sonra elçi gəlib. Mən də dedim bir qohum kimi, gəldim bu Quicks-dən qora alıb, dedim, qoy göndərim mən də ora. Yəqin sizin xəbəriniz yoxdur da, bu Quicks-in məhsulları təkcə Bakıda deyil. Bütün bölgələrimizdə elektron mallar satılan bölməsində ala bilərsiniz. Bu nə məsələdir belə, bu Quicks-dən kim cəhizliyə alır, ərə gedir? Deyirəm, bəlkə mən də alım, bəlkə bəxtim açılar. Ada, cəmaatın nişanlısı ilə oteldə oturub çörək yiyirsən, nə yürdüz? Mən qardaşa bir qonaqlıq, bir qonaqlıq borç gəmsən, qardaş. Bir qonaqlıq borçdur. Ya, problem yox, nə vaxt edirsən? Gündüz. Utanıb ölmürdü, hələ deyil. Ada, nişanından gelib çörək yiyib, həz ona qonaqlıq da versən. Sağ olsun. Gündüz. Acmışdı da, gündüz varım, acmışdı. İndi mən bir şey deyəcəm. Şoktayım. Mən indi bir şey deyəcəm, sən şok olacaqsan. İndi bu qız burada mənim üzümə dayanır, bu. Özün belə sakit mağımın göstərən bu qız mənim üzümə durur ki, mən Nofərlə mesajlaşmışam. Sən indi o qızdan soruş gör, neçənci dəfədir bu studiyaya gəlir? Niyə hər dəfə eyni taksi ilə, eyni şoförlə gəlir? Bu necə olur, sən taksi çağırırsan, hər dəfə eyni maşın gəlir, cavab versin də, cavab versin. Aha, hətta həmin maşında da qabaqda oturur. Bəli, taksidə qabaqda oturur, neçə dəfə gəlir? Buna nə deyəsən, az? Müəllim, cəmi cümü 7 dəfə gəlmişəm. 7 dəfə eyni maşında. Az 7 dəfə gəlmişsən, 7-sində də qabaqda oturmuşsan. Bu necə olur ki? Müəllim, oturmuşam da. Ben çıxdı ortalığa. Abi bu ya, gələncədən güçlüyürəm məni, qardaş. Bir dəqiqə, bir dəqiqə, diyorum ha. Sən, düzünü de görüm, sən taksidə qabaqda oturmuşsan. Taksidə qabaqda oturmuşsan düzündür. Aşkım, uşaqlarımız olsun deyəcəm. Az, ondan sonra gec olacaq. Oturmuşsan, oturmuşsan, sonra cavab verir. Aşkım, söz üçüncü uşaqdan sonra boynuma alacaq. Sonra cavab verir, oturmuşsan, oturmuşsan. Oturmuşam. Yəqin arxada proka var, rüyək sınırda. Çox rahat adamsınız, əsir. Mənə bax. Adam, sən maşın yağı ilə işləyirsən. Dəyişirsən arada bu. Tapsanmıram, amma indi deyiləm ki, yaxşı sözlər deyirsən. Ada, yerə soğum sən boyu. Çox soğum. Sən nücənli bir hissiyyatın yoxdur.
hiss eləmirsən ki, burada nədən söz, sən nişanından söhbət gedir. Bəli. Ana bu baş nə ilə işləyir belə? Çox sağ ol. Gündüz. Yerə soxum səni. Bir şey deyim özdə, bir şey deyim. Hmm. Mən bunu özümdən demirəm ha. Mən ona şərh etmirəm ha. Mən faktlarla danışıram. Bu sözü mənə həmin o taksi şoförünün bibisi deyib. Deyib ki, o verişdə oturan qıza deyən ki, mənim qardaşım oğlundan əl çəksin, evli adamdır. Evi var, arvadı var, uşağı var, əl çəksin. Evli adamın yaxasından düşsün. Deyib, o deyib. Ayda! Müəllim, müəllimə etiraz eləyirəm. Onda sual çıxır. Həmin taksi şoförünün bibisi nəşin evli adam Nofələ yazır. Ada Nofər. Ay mama qorxuram səndən yaxın oturmağa. Ada Nofər, sən qatmısan amını qabağa. Nə olub ay oğul? Belədir də. Sən yaşlı cavan, bu nədir ay oğul? Sən niyə bu nə məsələdir? Bax, bu nə biabırçılıqdır bu? Gündüz mənim, mən bura şuluğam. Şuluğam, həm də sən rayondan gəlmişsən beşər adam, nə ara, neyidir? Da özüm fikirək də. Onun düzdür, də rayon... Nə qədər dönər yemək olar? Ay, elədir, elədir. Düz edirsən oğul, düz edirsən. Mən mən deyirəm, atamızdan danışaq, burad, bax, atam görək. İndi sən bilməm, atın ölüb, sağda bu dəqiqə onu deyəcəm indi o atonda. Sən dur ayağa. Xahiş edirəm, sən gəlin, gəlin. Dur ayağa. Məsələnin qurtlarında gedir, çoğluğu qurtlarıya görə atam ardadır. Bax, sən cansın deyirəm, mən şey, elə bir dənə həddəyəm ki, bu deyil, elə bir həddəyəm ki, gedib o çulluq, o həmin o çulluqda o tükülüşü etapacam özümü. Gətirəcəm, bax, sənin üstümə. Dur, buranı tərk elə. Mənim nə günahım var, onunla danışır, ay Ceyhan Hanım. Dur, buranı tərk elə, tərk elə, ada! Sən biz səninlə oyun çıxardırsan? Niyəm kəmkəmə? Adam səndən qorxur, yaxın danışmağa. Ada, sən ölü bir yerə girsən, ha? Ölüsən, sən bir kiliyin var. Hə? Nədir bana da bu sığalamsan ortalıqda? Bu gündə mənlə bilim taksilərdə, gündə orada, burada. Bu nə tər əlaqə saxlayır bunlarla? Sən xəbərim yoxdur, yatmısan? Hə? Ölü bir yerə girsən. Gündüz müəllim. Mən belə bir qərara gəldim, çox üzüşdürəm, müdaxilə eləyirəm. Mənim nişanlım, aşkım. Əgər taksiyə qabaqda oturursa, bu qardaşla yevçisə, Gündüz müəllim, mən onu bağışlayıram. Yaxşı gəlir, pavarotdan durur. Çıx bayram. Mən... Çıx bayram, bu dəqiqə polis çıxarım, səni sürüyə sürəcək. Çıx bayram. Qalsın. Mən özələm, çıx bayram. Qalsın onu. 200 lirə, rət onu çıxma. Mən onda kimlə... Rət onu. Necə gedəcəm? Sən get, mən gətirərəm, doğru mu? Dəqiq səndən gətirəm. Mən gətirərəm. 100%? Çörək yiyib gələcəyik. Mən sənə elə bir ki, qonaqlı boşdur. Sən yəni qonaqlı. Öpürəm, sağ ol. Gəlin, gəlin. Yaxşı, narahat olma. Yanından ayrılma. Yox, gəlin. Gəl ya! Deməli, çörək yiyəcəksiniz, hə, Nofəl? Puh, fırnından gəlsin. Bu nə nazda olduğuna baxın, mənim adamımdır. Nofəl. Mən bu dəqiqə özümlə döyürəm. Çıxım biraz hava alım. Verişi də bitirirəm. Amma sən studiyadan çölə çıxma. Yaxşı? Niyə? Yox, sən studiyadan çölə çıxsın. Sabahın nəsə problemindən kimsə gəlir mənim üstümə. Sən otur burada, səndən sabah atıva davam edəcək. Yaxşı? Nə? Sən otur burada. Mən də qalım. Yox, sən çıxın da, nə yox? Kameralar var. Bəlkə qalım. Yox, yetişir, mənə başqa problem çıxartmasın. Amma yetişim özümə gəlin, bir əndə başqa problem edin mən. Xəbər edəcəm də, qoymur da, deyir verişdən çıxma. Atam qaldı əlimdə. Deyir gözlə. Salam, ay xala. Salam, Melik. Salam, aldı bu. İçməyə çaydan, maydan nə var? Çaydan, maydan, hər şeyim. Özü də təzədən. Sənə çay içəcəm, gəl. Gəl də sənə orada çay içim. Gəl necə çaydan içsən. Salam mələküm, mən çox istəyirəm. Mən özüm əslində musiqiçiyəm. Bu tikinti sayəsindən belə deyək, anlayışım yoxdur. Evimi də təmin etmək istəyirəm. Mənə nə kömək edə bilərsiniz? Nə məsələ? Gözəl insan. Restoran müdürü həmişə ən yaxşı yeməyi özü yeyir. Mən də öz evimi Magnanın profillərinə,
borularıyla, radiyatorıyla təmir eləmişəm. Buna gözəl nə? Məncə də ən gözəl cavabı siz verdiniz. Həm də yerini aldı. Xeyir özümüzə qalsın. Əla, mən artıq seçimi etdim. Seçimim Maqnadır. Salam xanım, necəsiz, yorulmayasınız? Salam, salam. Bak, axşam futbol var, evdə futbola baxacağım. Mənim dən ləzzətli, məsləhətli bir dənə tum verin də xahiş edirəm. Məsləhətli tum, lord tumlarıdır. İstənilən lord tumunu alırsınız, bax içindən belə kupon çıxır. Kuponun üstündəki kodu kuponun arxasında yazılmış WhatsApp nömrəsinə 050 241 45 55 nömrəsinə göndərirsiniz. Olursunuz loteriyanın iştirakçısı. Loteriyada isə 1 manatdan 1000 manata qədər pul uduşu var və super priz 10.000 manat. Ona görə də fikirləşməyə dəyməz. Lotumları alırsınız, həm də oyunda iştirak edirsiniz. Mən onda bağışlayım, bir dənə yığım. Belə yaşamağa nə var ki? Lotumu al, 10.000 manata sahib ol. Salam belə. Ay, sağ ol. Qardaş, gəl bir Natirin laylay vahvesindən təqdim edim sənə, al. Yox, qardaş, mən hər yerin malını yemirəm. Natir bir Azərbaycan brendidir. İllərdir ləzzətli vafli və peçenilər təqdim edir. Hər dadanda sizə xoşbəxtlik verən laylay vafilləri və oleyin şokolad örtüklü peçenilləri. Xoşma gəlməsə, pulu deməyəcəm. Razılaşdıq. Bir dəfə dadsaz, hər gün Natirin şirniyyatlarını yiyəsiz. Bunu bəyəndim, bir dənə buna baxım görəm. Bax, baxın. Hər bir çeşiddə var. Bu da bəyəndim. Bunlar buna dana baxın. Gəl onu da belliyə. Mən bunları yığım verim sizə, siz evdə uşaqlarla baxın. Nə gözəl, buyur. Bibi qurban, yatdan çıxmasın. Hı-hı. Gələ bunu qıza verərsən, gələndə. Hansı qıza? Belə donaya da. Vay, ona da yaraşıra qısa, sən ona bıçaq alı. Sən ona nə bilim, təs təsə də. Salam. Salam, xoş gördük. Dəyişib mə görən? Necəsən? Belə dona. Ay, o nədə alıbsan? Heç sən, istədim hədiyə alım. Baxma, da 8 martdır. Sənin tətənə külə. Sən romantikmisən, hə? Sən qabanc toxunmuşsun, hə? Səni Beynəlxalq Qadınlar Günü münasibəti ilə təbrik edirəm və ümid edirəm ki, qadın olasan. Sən zanıqsa, əsəbləşirəm. Dəli oluram, dana bu belə hirslənəndə çıxıram dana özümdən. Səni bir gün, bax, bu xasiyyətinə görə qaçırdacam. Bax, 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 tutacam, bax, belə. Qaçırdacam. Bara vardığın boya var ha. Tez onu yığışdır, tez tez. Mən uşaqlarım az qalsın, müəllim. Ha, az deyə qalsın. Deyim, mətanət A-dan Rokol boyaları. İstər həm daxili məkanlara, istərsə də xarici məkanlara. Vura biləcək boyalardır. Rokol boyaları mükəmməl örtücülüyə malikdir. Yağış və günəş şüalarına davamlıdır. Çatlamır, qopmur. Zəngin, rəng seçilə malikdir. Gəl səni bir öpəm, öpəm. Yox, öpmən adına. İşə davam, işə davam. Tez vaxtı yoxdur, tez. Gör nə yaramışam. Predo bezləri, salfetkaları. Bax, uşağın dərisini nəm saxlayır. Gecə səhərə kimi nə vaxt narahat oldu salfetkan böyründədir. Bildimi? Yaxşıdır. Amma bunları niyə almısan? Demədin, şad xəbər var. Şad xəbər qardaşım gəl gələcəkdi, onu deyirəm. Sənin qardaşın gəl, mən nə vaxtdan şad xəbər olub? 600 bal söhbətim qutardı. İndən belə sənin verişinə gələndə hədiyə ilə gələcəm. Nə hədiyədir o elə? Bizon enerji. Bizonun Blend Diamond. Yeni maxit olur. Ənənəvi bizon. Məni hər dəfə verişinə gətir, sənə hər dəfə gələndə biz onun növbə-növbələrdən bir kredka. Bir daha salamlayırıq hamınızı. Hamınız xoş gəlmişsiniz, daha maraqlıları hələ bundan sonra olacaq. Tamaşaçıların istəyinə bilirsiniz ki, YouTube-da da bizim əməkdaşlar izləyirlər, baxırlar hansı səhnəciklər daha çox sevilir onun ardını yazmaq üçün. Elə səhnəciklərdən biri gəlir, hamınızın sevdiyiniz belə dana alıqışlarını. Fikir verir, mən də baş alıb gedirəm, bunu da alıcı. Mənə bax. Hı? Bibi qurban, yatdan çıxmasın. Hı? Gələ bunu qıza verərsən, gələndə. Bibinin zövqü başqadır, saat butikdən götürmüşəm, elə belə şey deyir. Hansı qıza? O da necə hansı qıza? Hı? Belə donaya da. Sən bezmədin eyni qıza, bu çıx da bunun həyatından da. Başqa qız yoxdur, bir nəslə köşdə bax da, nə olar, bir dənə alın burada, nə istəyir məndən? Fikir ver, fikir ver, atası kimi necə nəs götürür? Mənə bax, başqası ilə gedib evlənsin, qız deyəcək ki, evim var. Amma bunun atası bina tikir, bina da yox, binalar tikir. Navastrokadan ev almırıq, qız alırıq. Çıx da bunun həyatından. Nə almışsan, saat almışsan? Yox, özümü almışam, görmürsən, saat almışam, özü saat butikdən. Vay, ona da yaraşıra qısa, sən ona bıçaq alı, sən ona nə bilim, təs təsə də. O da, yığışdır ha özvi, bu nədir, əlləriniz adına bax, bibi deyə qabağında. Gələ götür günən onu, qoyma orada, götürüb apararlar. Ya, narahat olma. 8 martdır hədiyə verərsən, özdə münasibətvi düzəldə oynan.
Ya yaxşı. Axırıncı dəfə deyirəm ha. Baba bir axırıncı dəfə deyirəm. Bu səfər də alınmadı, pis qutardı. Eşdin? Qutardı da dayı da. Mən gedirəm, qız gəlir bəsdir. Ya yaxşı. A. Yaxşı. Na связи? Yaxşı. 100%. 100%. İncimədin bir-birə. 100%. Ya narahat olma. Mənə bax. Baxdım. Gözümün içinə yaxşı-yaxşı bax. Baxdım. Götürdüm. Qoy yanağıma. Oldu. Ha belə baxsan. Görüntü əladır. Buzu danışmasın da bu. Kurgavoy ağzını belə zal et deyəsən. Gəzdirəsən. Salam. Salam, xoş gördük. Vatən görürüm, açı şöyədən. Düz getmir, sənə düz getmir. Dəyişib mə görən. Necəsən? Hep bilə də ana. Dizlərim şaqqıldadı bax. Budur bax, budur bax, budur. Nə ağaçsınız, nə tərsiniz? Özünüz belə yatıb dura bilirsinizmi? Sən elə bir məhəllədə taksi şoförü mənə qırağa çəkin, mənə dərdləşir. Ayə, ayə Julik. Ay, o nədə olubsan? Heç səhv istədim. Heç. Hədiyə alım. Baxma da 8 martdır. Bu senin tepənə külə. Senin tepənə külə. Sən romantikmisən. Sən qabancı toplurduqsan. Sən nə ağırsın? Qoy bir, hələ bir açılış eləyək də. Səni Beynəlxalq Qadınlar Günü münasibəti ilə təbrik eləm və ümid eləm ki, qadın olasan. Sən canı ətmi tökməyə, ətmi tökməyə, sər eləmə. Sən canı tuta, əsəbləşirəm. Dəli oluram, dana bu belə hirslənəndə, çıxıram dana özümdən. Səni bir gün, bax, bu xasiyyətimə görə qaçırdacam. Bax, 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 tutacam, bax, belə, qaçırdacam. Mənə bax, yaxşı qutar, ay, tutacam, bax, yaxşı qutar. Bax, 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 adam, ya... Necəsiz? Necəsiz? Xoş oldu sizi görməyim. Mən üçün xoş oldu, Kamil müəllim. Son iki son kitabımı da oxumamışsınız, gözlərinə sizinlə. Yox, təşəkkür edirəm ilk öncə, amma oxuyacağım, mütləq. Oxumamışsınız. Mütləq oxuyacağım, Kamil. Amma biləm, oxumamışsınız. Oxuyacağım, Kamil. Cam, cam, oxumamışsınız. Oxuyacağım, söz verəm ki, oxuyacağım. Bugün o kitabı bitirəcəm mən. Gözləyəcəm, həmə gözləyəcəm. Bəli? Bu al yazmalı Azərbaycan xanımı, maral gözlü bir xanım kimdir belə? Tanış edərdiniz, istəyirsiniz. Deməli, bəlkə lazım deyil. Tanış edin, yox, mən ona qədər bir şeir yazmaq istəyərdim. Baxıram, mənim şeirlərim baş qəhrəmanına ola bilərim xanım. Deməli, bu bizim həm qonşumuzdur, gözəl insan. Yazar, düzdür, bizim ölkədə bunun kitablarını az oxuyurlar, amma dünyada bir çox... Publisist. Publisist. Dünyada bir çox insanlar, yəni bu kişinin kitabını oxuyur. Çexovun əsərlərini tərcümə edirəm. Kimin? Çexovun əsərlərini tərcümə edirəm. Çexovun əsərlərini tərcümə edən gözəl insan Kamil müəllim. Lap yaxşı. Bir salamlaşdana kölə. Məzələnsə, kişi tort verdi ya, məzələni sənsə. Bir dəqiqə, kələ? Yox, kələ yox. Kələ? Yox, bax, bir dəqiqə zəhmət olmasa. Mənim kimiş? Yox. Siz? Yox, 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 Kamil mənim. Özünüzə əl alın, çox xahiş edirəm. Bu sadəcə bir siz hər şeyi qısalaşdırır. Bax, məsəl üçün, Kamil kələ. Belə deyək. Bax, məsəl üçün, məndə pərvazdır. O öz aramızdadır, indi o mənə deyək. Özü bilər. Yaxşı ki, mənim adım Şahfələt deyil. Yaxşı ki, mənim adım Şahfələt deyil, yoxsa belə şakaldan zaddan deyərdim. Yox, narahat olmayın, elə bir mədənə sahibi deyil. Belə, yəni, siz yola salın. Mən çox məyus oldum.
Bir salamlaş dana, bir elin kişi eline değsin dana bir. Siz ne danışırsınız? Bu ne danışıkıdır? Benim hanım var. Yok bilirsiniz ya, biraz. Benim gibi şair, publicist. Babaşa şu. Gerdek hele. Yok bilirsiniz. Kamil Merim, bir dakika aralaş, zahmet olmasa. Biraz bir kişi dolu kadındı da. Bunun içinde ele bir biraz, ele bir biraz kişi vardı, ele bir biraz. Böyle de yani Kamil Merim, ben size yola saldım. Bence açtı derece. Es. Sağ bir şey deyim. Berke görüm. Üzü işitirəm Kamil. Buyurun, buyurun, buyurun. Çok üzü işitirəm. Mənim bir patroqam var. Türkiyədə yaşayır dana. Yazıq qız elə yollarda qalıb. Deyirəm, bəlkə elə bunu onunla calıyaq. Qız da ayağı kəsilsin Türkiyədən. Maşın primis gələmir. Yəməzələni sən sən. Başın gedib sən. Mən nələr eşidirəm, mən nələr eşidirəm, siz nə danışırsınız? Mən publisistəm, mən tanınmış, sevilən, savadlı şairəm, mənim ailəm var, uşaqlarım var, ailəsində sadiq bir kişi yapmaz, siz nə danışırsınız? Ay, kələ. Opa. Aman, tanrım. Ay, bildik dana bu, ikinci ailə kimi dana, ikinci Lev, Lev. Lev? Lev Tolstoy. Lev Tolstoy. Ha, onu okuyor. Aa, Lev Tolstoy okuyorsunuz. Lev Tolstoy, Lev Tolstoy. Möhteşemsiz. Ben size deyim, Lev Tolstoy'un 1887'li böyle bir piyesi var. Ben sizi yola salıp. Kresel Sonatası adlanırdı. Orada hanımların daha hatta bu şey... Kamil Merim, orada açık lük var, Kamil Merim. Dinç aldın. Öz aramızda başa düştük de. Dramatın içinde beni niye ey sildirsen sen? Bəs da. Ha, yine büzüşdü. Bax, mən dəli oluram dana bu belə hirslənəndə. Bax, mən çıxıram dana özümdən, dözəmmürəm dana. Yaxşı, yaxşı. Bax, sən belə əsəbləşəndə səni bilirsən kimi oxşadıram. O, eşkiyada Hızır var. Ha, yaxşı. Bax, Hızırsan dana, Hızırsan. Ha, yaxşı, dana, Hızırsan dana, mənim Hızırım. Hızırım mənim. Şapat deyir elə qabana çıxan. Bəs də qutar da. Salam əleyküm. Əleyküm. Fotoqrafa ehtiyac var. Yox qardaş, ehtiyac yoxdur. Burada söhbət edirik sən. Ay, çağır dana bir. Ehtiyac yoxdur. Əli bir. Ay, ay gedəm. Ay. Ay, yaylaqda qoyun çağırmırsan, ay, ay eşitmir, getdi. Ay, ay gedəm. Yaxşı da. Nədi? Ay bir. Hala, de gəlir, ha. Qardaş, fit çalmağa nə ehtiyac var ki? Normal deyirəm, gəlim də. Sən arxanca çağırdım qardaş, eşitmədən onu biraz məcburiyyət qarşısında qışqırdım. Ay, yaxşı, Donata, sən də bu avatar kimi deyim mi? Əli salamat, əli salamat. Bizim bir qanacaqlı bir şəklimizi çək Dona qaqa. Qaqa çək də, işimizin adı nədir? Nə ehtiyac var idi, atmışdıq da, yəni telefonda da çək də bilərik də. Ay, niyə ki? Ay, bir gözəl, maraqlı bir şəkil çəkdir. Atana, nə var ki burada? Yaxşı. Çəkin bizi. Budur, maraqlı. Mən foyədən içən dayını çıxarmırsan, ey sən. Məzələni sən, sən. Buna poza da. Ora bax, Siz... Biraz belə dayanın, biraz. Nətəri? Belə. Bir dəqiqə. Bir dəqiqə dayan da sən, məsələ alırsan sən. Bura pozadır ya. Dalaşın qutarını çəkərəm qədər. Bəs da. Hə, nədir? Nə oldu? Qoçu. Yaxşı. Qoçu, qoçulanma. Bu dəqiqə səni kəsəcəm, ha, səni bu boynuzlarından kəsəcəm. Yaxşı, bax. Canın yansın. Gəlin, gəlin, canım yansın. Şəks etməsin, ha? Hə. Çək, çək. Gəl. Gəl, gəl, gəl bura. Hə, nətər? Gəl, gəl, çək, dəməm də. Belə tut. Çək, görün. Ah, duruşa bax. Belə. Çək, görün. Bir dənə çək. Durun, durun. Bu boyda monitor var, ha. Çək, görün. Çəkdin mi? Çəkdin mi? Bir dənə belə dur, belə dur. Bir dənə belə dur. Sö, hazırdır. Çəkdin mi? Baxın dənə. Bax, bir dənə xoşun. Buna bax, McGregor'la Həbib döyüşdən əvvəl görüşür. Çox gözəl, çox əla. Dinlədin? Agresiv düşübsən o. Qaqa, 5 dəqiqə hazırdır. Hə, 5 dəqiqə mən burada olmayacağam. Dinlədin? Hı. Bəs də, qutar da. Hər dəfə deyirəm, axırıncı da, axırıncı da, axırıncı da olmur. Bayramı mübarək, hala. Pulu... Hə, sən də dənə də pulum, pulum, pulum. Qardaş, sən verdən mə... Sən verdən pulu.
Mən o qaqadan ala bilməyəcəm. Ay, bacı, sən bil. Fotoqraf da harada qaldı, ye? Öldüm, ye, daha belə danışmaqdan. Bu oğlan biraz da mənim kaprislərimə görüm dözəcək. Onsuz da axırda buna hədiyəcəm. Ay anamın gəlini. Hədə yaxşı. Gör nə deyirəm. Sənə telefonu almışam 8 Mart'a. Bayramı mübarək. Sən canatan mənim telefonu qurdalamanla yekunlaş. Boy, hətə cəmatın içində elə deyirsən ki, mən nə vaxt sənin telefonu qurdalamışam. Bu, üzümə dur. Gecə elə, bu, yarasıya dönmüşsən, gecə yatmam oradan. Kişi? Mən hədiyə zad almamışam. Nə əcəbsən? Mən pul verəcəm, 100 manat pul verirəm. Ya istəyirsən ged özvə, ya da anava gül alasın. Adə, bura gedirəm. Sən də ki, cəmatın içində kişiləşirsən. Bunu verirsən, sonra da evdə qeyib alırsan məndən. Elə bil ki, döşəyin altıyam. Qoyursan götürsün, qoyursan götürsün. Bana bak, damla göğe dalaşmışsın. Nerede? Sen sen damla. Ay sizin bir yağma olasın. Kuzaklaş. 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 Başlan bir şarttan o öpecek. Çok simini, tersini. Öp, öp. Yaxşı, yaxşı, kardeşsiz. Adam veririk, altı veririk. Heç nədən, heç nədən ağdan altı. Orman altıdan dörtdür. Dörtdür. İncə barışdıq axı. Üzündən öptün, hələ o su qurumuyor. Nə oynadın sən? Beşi mən vermişəm. Beşdən birdir. İki nəyə beş verdim, düzdür mən? İkisi də təpəsindən vurdum, düzdür mən? Bu təpəsindən vurulasıdır. Gətirdilər dediyim boyaları. Bacı, gətirdilər, amma niyə rəkol boyaları mənə çatmadı? Çünki həm daxili məkanlar, həm xarici məkanlar üçün divar və fəsadlarda güvənərək istifadə edə biləcəyimiz markadır. Mükəmməl örtücülüyə malikdir. Yağış və günəş şüalarına davamlıdır, çatlamır və qopmur. Zəngin rəng çeşidinə də malikdir. Deyirəm, bacı, sən nə qədər bilirsən? Mən sənə çətin kələk gələm. Aklından bilə geçirmə. Heç də, mən başlayayım da onda. Sponsorumuz Magna Plastik Boru, profil və aksesorlardır. Cahan Sənaye Kompleksinin məhsulu Magna, Naxçıvanda yaradılan 8400 kvadrat metr qapalı sahədə illik 10.000 ton plastik, 120.000 paqon metr panel radiator, 60.000 paqon metr alüminium radiatorlar istehsal edir. Məqsədimiz Azərbaycanın rifahı və iqtisadi inkişafına öz tövbəmizi vermək, ölkəmizə bircə inkişaf etməkdir. Oh, gəlin, qızlar, gəlin. Bu kişilər arda qaldı. Gediblər yəqin bizə 8 mart hədiyəsi almağa, hə? Ay qız, yox, keçən dəfə daşın birini itirdilər axı dominoda. Onu gediblər almağa. Həri, 8 mart. Ay qız, yox, domino nədir? Bizim kişi domino oynamağa söhüş qoyub. Özdə özünkilər tərəfdən. Çətin domino oynayalar. Ey, toba. Deyəndilər. Ay, salam ələyşim, salam ələyşim. Dedim də hədiyə almağa gəlir. Ay qız. Necəsiniz, gözəllər? Yaxşıyım, siz soruşanı. Bəh, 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 bəh. Anamın gəlini. Yə, məni sevindirəcəm. Ay, anamın gəlini. Hədə, yaxşı. Gör, nə deyirəm? Sənə telefonu almışam 8 Mart'a. Bayramı mübarək. Sən canatan mənim telefonu qurdalamanla yekunlaş. Boy, hətə cəmatın içində elə deyirsən ki, mən nə vaxt sənin telefonu qurdalamışam. Bax, üzümə dur. Gecə elə, bu, yarasıya dönmüşsən, gecə yatmam oradan. Kitaylarının xəbəri yoxdur, səni yoxsa qaynadıb içərdilər səni. Yaxşı, sağ ol. Ayanamın gəlini, bayramı var. Çox sağ ol. Qızlar, telefon alıb. Gəl bura. Gəl bura, gəl. Kişi? Mən hədiyə zad almamışam. Nə əcəbsən? Mən pul verəcəm, 100 manat pul verirəm. Ya istəyirsən ged özvə, ya da anava gül alasın. Adə, bura gedirəm. Sən də ki, cəmatın içində kişiləşirsən. Bunu verirsən, sonra da evdə qeyib alırsan məndən. Elə bil ki, döşəyin altıyam. Qoyursan götürsən, qoyursan götürsən. İstəmirsən, qaytar özünü ondan. İstəmirəm. Qızlar! Gəl, həyatımın gülü, aşkımın meyvəsi gəl. İnanırsan,
Bilmirəm bu 8 var nədir, nə demək. Bir anlayışım yoxdur. Bilməyə-bilməyə sənə getdim. Gül aldım. Can. Deyirəm, sənin də xəbərin olmaya-olmaya mamava kaliyə göndərmisən. Kali nədir ki? Kali nədir ki? Gəlim, özüm gəlim. Özüm gəlim, belə dayanıb gözləyim. Azarıq. Səni yedizdirir də, səni yedizdirir. Arıqda mı yaxşıdır, arıqda yaxşıdır. Yaxşı ya. Axşam evdə danışaq. Eş, danışmağa vaxt olur mu ki? 8 Mart'ın mübarək. Sağ ol. Canım. Ala. Səkiz Mart'dan mübarəyə dalırsan. Demirdin ki, mən hansısa bezdən istifadə edirsən, uşağı incidir, səhvir eləyir də, işini yüngülləşdirirəm də ala. Ay kişi, mənə çox maraqlıdır. Görəsən, sən bacınamı da pred alıb göndərmisən. Onu evdə də, cəmatın içində çırpılmıyor. Qan qaraçılıq salma, gəl, gəl. Ya, sən zəni yüngülləşdirin bunu, bir dənə buna baxın. Bu stola baxın. Bu stolda ya o kebablıq doğranan ət var ha. O ətin taqqılçı gəlməli doğrananda. Ya da nəyin taqqılçısı? Damino. İndi də qalmıyor. Nə tutmadı, nə tutmadı? Damino. Bilmirəm, nə tutmadı, onu geçiyor. Damino da. Damino'dur. Ha, onu deyim bir, bir tane atarsan çayla ağzıma gedər. Sən canı gəlin otur. Yo, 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 atarmışam. Xəbərim yok. Sənə, mən bilirəm, para bundan alayım. Sən canı, mənə qatma. Mən özüm, mənə 101 dəfə söhüş qoymuşam. Mən bundan oynamasan sən. Başqa şeydir, ət var, ət hanım, gələk arvatdan. Arıq, mənə hət təkdir edə bilərsən. Ay kişi, bayram günüdür, barış geçsin. Kim onunla? Sən də gəl. Barış geçsin. Sən canı, gör nə deyirəm? Qız, damını öcə, mənim götürmədim söhüş qalmıyor. Ə, bu xırda məsələ, sən də. Qor, mənə bu. Damına göre dalaşmışsın. Sen sen damına. Ay sizi bir yavru olasın. Ha barışa göre. Ha bayram günü de bayram. Barış, barış. Kuzaklaş. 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 Barışan bir şarttan o öpecek. Çok kimini ters değil. Yaxşı, yaxşı. Qardaşsız ey. Sen böyüksün. 8 Mart'ın mübarek. Mehriban, mehriban oynayın. Deyim, deyim. Xatrına deyim. Məlim, gel nota. Gör nə deyirəm. Bax, bu stolda, bu stolda. Birinlərim əslində ət olmalıdır. 8 madda rasxot böyük olub. Gücü verir Damino'ya. Gücü verir Damino'ya. Gücü nəyə verir? Nəyə verir gücü? Damino, Damino. Sən dənrəsini jülükləyə qoyma. Dur sən buraya. Bilmirəm, bilmirəm. Aqa, qaçsın ya buraya. Sən zəcəl oynayalım. Aqa, gəlin, gəl, qaçsın. Nədir yenə? Mən verən daşı vurma. Mən səndən bir şey istəmişsəm. Mən daşı, tutaq ki, məsələn, bir gəldim. O, büyük kimi gəlin, mən vurma onu. Başqa şey bu da, bildim ki, biz para kimi söhbət edirik, qardaş kimi söhbət edirik. Mən verdiyim daşı vurma sən. Onda sən də mənim əlimi vurma. Mən heç imkan tapıram ki, vururum. Başa düşdüm. Başa düşdüm. Tanısın, mən gəldim, bax, iki. Nə eləməsən? İkini vurmalıyam. Ay, vurma da, mən gəlirəm, olsun. Ya, mən gəldim daşı vurma, bildin mi? Onlar gələn daşı vurma, başa düşdüm. Ana! Seçdim. Seç, ha! Ay, işarə, ay, işarə, ayıf da, ayıf da. Yer sana. İşarə nədir, ayıf da, sizi bir avulasın, bu damla yoxdur. Mən səhədən bu damla var, ha. Kimizin canı, iki xeylağı iki dənə şey yox deyəmir. Bir ne var vaxtı, bir də bu damla. Alınmır da. Nədir, onlar dedi ki? Nə gəlir? Lev işığı deyir, lev işığı deyir. Bilmirəm, canım üçün bilmirəm. Canım üçün mən oğlan tanıram ki, doğma qardaşın toyun yarımçıq qoyub, yarımçıq qoyub. Çıxıb toydan ki, yoxa mənim bir damlam var. Bax, elə oğul tanıram. Bıraqdır, bıraqdır, bıraqdır. Gəl görək, birdən gəlir, gəl görək. Ya insan qardaşın toyundan yarımçıq niyə çıxsın? Bir qoşa kim nədir, gəlsin də. Bir qoşa. Bir qoşa, mənə yoxdur. Mən birinci bir qoşa olur ki, bilmirəm, yəni bir qoşa gəlir birinci. Mən parama, bax, gör kimdən oynayam mən. Gömək kimdən oynayam. Ama bu da quyruğu çatmır. Ha, bilmirəm. Bilmirəm, ay qardaş, birinci bir qoşa olur ki, mən sən demə bilirəm. Var səndə bir qoşa? Yuh. Bunda bir qoşa. Məndə də yoxdur. Səndə yoxdur? Ha, məndəymiş. Səndədir, gəl də, gəl. Bir, hələ gəl, bu gəlisə zaxot çıx bizi. Haa, başını gözün. Mənə gör, nə deyirəm? İndi başlayırıq da, başlayırıq. Nağıllar nətər başlayır. Biri var, biri yox. Buna bak. Biri var, biri yox. Anladı ki. Biri var, biri yox, nə deməkdir? Nə demək? Yəni, məndə tabi biri yoxdur, hədə. Başdan qalq. Anladı ki. Anladı ki. İşarə ilə danışan görüb, heç o lambaqdan çıxanmasın. Ona görə arvadın boyunda bir şey yoxdur.
Hamza lan vardı da olmadı ki. İşare yoktu, işare yoktu. Müəllim getdi. Birden ax. Nədir? Biri var, biri yok. Birden ax. Birden ax. Ağdan veririk, altı veririk. Heç nədən ax, heç nədən ağdan altı. Rahat oyna. Ağdan altı mənlik. Rahat oyna. Yok, bir tane şey var. Mən başım çıxmır. Bak. Sen başın neden çıkır mı onu de bil. Ay benimki ancak elmi işlerdi. Benim müəllim ay ben müəllim adam. Ben de bilim Davidon neyse kaldı. Aynen aynen. Bak bir... biri var biri yok. Ya mesela kulağı asma. Ben bilmeye bilmeye. Ben bilmeye bilmeye. Bak gözümü yumurağım. Bu kişi, bu kişinin ben bunu incitmeyeceğim. Bak al olsun he. Birini dövdü al. Bilir. Bizden dört. Bilir. Ha, bu işi bilir. Düzdür. Altını verim ki şöyle ne olsun. Asakal Cez. Mənəm. Nədir, başqa kim var burada? Nədir, üçdə oynuyordu. Nə oynadı o, altı. Altı, mən yarışım, ağın altı mən yarışım. Olmaz. Altıdan dörddür. Dörd dörd. Nədir? İncə barışdıq axı. İncə yani, üzümdən öptün, hələ o su qurumuyor. O su seçilsin de. Ben ağzımda söz diyorum. Mutlaka ne böyle? Ara veriyorum. Sen narahat olma da. Ben dört dört ediyorum size bir şey bilirim de. Neyse bilir. Neyse bilir. Neyse bilir. Anlaşımı yak. Yok yok su. Anlaşımı yak. Neyse bilir. Gönlederim hele. Gönlederim. Ne diyorsun? Gönlederim. Adamın dört otaklığı bu ola. Sana. Dörtten beş. Dörtten beş. Dörtten beş. Mesten. Ha, ne sözün var? Deyirəm ki, mən elə bir oyun oynayacağım ki, sən mənə axıda 5 yazarsan. Müəllim adamsan. Deyirsən ki, gəl sənə bir 5 verim. Nəyə görə yazım o 5-i? Nəyə görə yazım? Səbəb olsun yazım. Nəyə görə yazım o 5-i? Sən də danışmıyorsan, danışma. Danışan zəlil olsun. Danışanı zəlil olsun. Ha, ona görə uşağın olmuş. Ana deyəm da. Her şeyə qarğış, her şeyə qarğış. Nə, mənə 5 verənməz. Müəllim adam da oynayacağım, axıda mənə 5 verir. Görə biz nə veririk, biz nə alırıq? 5-dən 6 bir dənə. Bir dənə də 6, heç nədə bir dənə də 6. Rahat oyna. Üstünüm dəndə altı. Qardaşlar, bax, mən bura gəlmişdim xanımla 8 mart təbrik eləməyə. Yəni, mən bura heç bilmirəm nə bəlli də dur, nə oyundur, nə oyundur. Bilmirəm, yəni, bilmirəm. Özüm öyle bilmirəm nədir bu. Qalmış mən ortalığa. Bilməyə, bilməyə. Bak, gözümü yumuram. Bak, elim ki, gafcı ki, bizə gəlir təsadə qoluma deyir, əlimdən düşün ona təsadüfən. Olsun, hə, 5-in 3-ü, al, hə. Dər, dər, 5-6, məndə yoxdur. Bax, bana oyunu görsən ki, dırtıram, bağışla, məndə yoxdur. 3-dən 4. Diz oynadın. Bu sef oynuyor. Sen hala sokun. Ben de yok. Sen. Görsen yokudun bu. Diz oynadın. Gel gel. Beşin üçün gel yürü. Olsun. Beşin üçü. Beşin üçü. Beşin üçü. Ya Allah. Orada üçtü dörttü. Dördü şakıldaki. Ha, danışma. Mənəm. Ha ha ha. Sen. Ha. Üçten dörttü. Dört dört. Niye ki yani? Rahat olun. Mən bilirəm də, dörd, nə isə. Danışmayaq da, qardaş, danışırıq ki, danışmayaq da. Bir görə. Demək, dörddən ax. Dörddən ax, dəyən gələr, dəyən gələr. Ağdan iki. Ağdan iki. Məlim buyur, məlim, mənə bax. Arva, əbə durub pirəşdən zətdən pişirik də, adama bir dörd-dörd yiyək. Sən də danışma. Ha, danışıram. Deyirəm pirəşdən pişirsin, adama bir dörd-dörd yiyək. Ha, danışanı derim, hiç sabaha çıkmıyor. Hiç onu kulağa sormayın. Sen de tez edin, sen de. Ne tez edeyim? Peyvendimi vurdum sen. Adım maskanı çarptı da yüzünden. Sen de onu yapacaksın. Hayır, bilmiyorum. Ben oynayayım, ben kim oynamayayım? Sorayım. Ha, sorayım. Yaş. Böyle dörtten ne varsan? Bak, gözümü yumuram. Bak buram. İkinin dördü. Dört dört. Ten gören ağır bu. Dört dört. Dört dört. Oğul de, bilirim bu. Ayaktan çarçırsam. Ayaktan çarçırsam. Bilmiyorum. Ten gören. Ben gellem, elə mi? Ha. Dört dört oldu. Ayakta dört dört deyirdi. Mende yoktu. Yeter yoktu. Yoktunun başka cürəsi de olur. Yoktu da. Tabi ayakta dört dört deyir işte. Tabi ayakta dört dört deyir nefret oldu sen. Ne diyorsun? Ne diyordun? Ben bilirim, ben bilirim. Ne bilirsen? Ha, bilirim de. Ya ne bilirsen? Onun aklını gözler. Ne? Al! Dur! Ne diyor o? Abi de gel. Abi de gel. Dur sen de çıkar dışarı. Üstüme sen böyle kardeşin ama. Yok kardeş dur be. Git ben biliyorum. Ne yapıyorsun? Orada. Merhaba. Merhaba. Oyla bir atıp gidelim. Sen de bunu çıkar. Yaşsa ayran diye. Ayran oyunda. Oyla çeviri oynayabilmişse oynamıyor. Merhaba. Ya
yaxşı. Dört koşan var, hem dört koşan. Ya bu hiç önü yoksa ters gün içinde deyim. Ona deyin, hemen ne deyin, ona deyin. Yaxşı. Ben buyurun, ne bileyim, dört koşan lan. Yaxşı çocuklar, ben kiler elimde kaldım. Bildin, ne bildin, gör ne deyin. Gör ne deyin. Ha, ayıp, aç. Yaxşı, yaxşı. Ayıp, ha bu domino domino, o domino dağılır. Bunu kabına yığırım. Ama onun kabı yok da kız. Hadi yaxşı. Ağzını da açırım lan sen. Neresi? Sen benim kabına ağzına gelin. Tamam ablam, evde hiç böyle dürüst mü? Kardeşsiz, kardeşsiz yola gidin oynayalım. Bir tane arabasından karışmasın, otur aşağı. Ben ne halları bilim ne işte. 50 sene ne kalmıştı, ben kurtardım dört koşuyla. Ben saydım 58 idi. Saymışsın. Ha burada dava kırgın gelir. Bir de sahne, bir de mehane sen bak. Yo üst üste koydum saydım da 58. Bilir, adam bilir. Sen adam balasan da sana dedik ki bunu şeyle. Dalaş diyorsun. Ha bu zaman oldu. Ha bu zaman bunu oynuyor ki. Biraz nasıl değilsin istirahat. Ha iki kardeş su. Siz para dur. Siz kardeş. Söz dedim abi. Niye geçeceksin sen? Söpe dedi. Ne yapacaksın? Ha kışkırma derim sana. Ahırın gözde de. Gözledim de lan oğlum ki. Gözde de ahırın. Ne oldu? Talesme de o. 101'in gözü, eleğin gözü. Dürden bakırın gözü ya. Ha bilir, daha bilir. Hayır, hayır. Her şey bir yanı. Ben burada ne gezdim ama onu başa düşerim. Ha, türkü. Sen de derini soyup, derini salacağım evde kapının ağzına. Mehmet Sadın'la oynamasan da. Bilmiyorum, niye ona çıkart dedim, bilmiyorum. 58'i yazabilirsen mesela o zaman. Çotun, çotun göre. Sen zaten dalaşmıyor. Hep oturmuşuz bayram günü. Keyfimiz çökür. Kanımlarım var ama. Hah, çotun göre. Çotun göre. Ha bu o kadar hastaydı. Öyle bir hastaydı ki. Ben oğlan tanıram. Evde uşak kızdırmadan yanır. Gidip o uşağı şam alıp verim. Otur damlaya. Ha gel indi. Özün gel, özün de kurtar. Gel. Ha bu bilmiyor ne için bu tarif? Kim başlayayım? Abdullah kurtarır. Melim biz gel. Biz kurtarmışız. Ha gel. Ondan sonra. Ha Melim. Gelim gelsen. Ne bileyim, benim cazı verirsin. Gelsin, gel. Koy, ben gel lan. He. Bunun ağıllarda ne deyirler ahırda? Ne bileyim, ne bileyim. Göğden üç alma düştü. He. Göğden üç alma. Sen ben dururum, sen yanında otursun rahat onu da. Ha ne ihtiyacım? Danışırsan da kardeş, danışırsan. Ha, ha danışanı görürüm, hiç salamaz can tatmaz. Sen can kurtar, sen de gel de gel ayakça. Merhaba, göğden üç alma düştü, gitti. Bir demedi, sen o tuttu. Göğden tuttu, bu diye koyundan oturmuş abi. Senin kırkazan yununla sen döşese düzeltecek. Üçten beş, üçten beş. Dedim daha aşırı var. Tabii şey, yaş, on yürük. Sen kadar on yürük, üçten verdi beş. Ay Melim, ay yaşlı başlı bu adamsın, hattı bu kasım kişileri. Sen o kimdi ki ben onun sözüne oturumdurum, onun dilini kulağısın. Ben özüm bilmeye tesadüfen koyuyorum. Ben böyle oynayayım, biz bana lazımdır. Bunu oynayıp çıkıp gelirler. Üçten iki, he al. Ya bilir bu oyunu. Sen bu oyunu bilir. Hadi ya beşi biz vermişim. Ne oynadın sen? Beşi ben vermişim. Beşi sen biliyorsun. Kim bu verir? Beşten... İçidir. İçi, içi. Değme lan. Sen bu yüreğe estet taklamak istiyorsun. Ya ne var mı istiyorsun? Rahat oyna lan. Ne oldu oyun? Sen rahat oyna. Seni rahatlayacağım ha bu oyunla. Ben benim... Ne niye durak tutsak ki de oynamıyor. Ben sen ben ne barıştırayım? Ne barıştırayım? Oynamayın mı siz oynamayın da başladılar ya yine. Arık yaxşı. Yaşlı başlı adam ne infark geçirdi besü de. Yaxşı narahat olmayın. Ne oyundu da oyundu. Gönderim Mellim. Bunun da günü günde sesi kalınlaşır. Hormonun değişir lan sen. Daha eşebden olar da. Qəhər tutdu mənim burada. Qəhər yaxşı başka adam tutuyor. Sağışlı olun. Bağız kışkırırsınız kişinin üstüne. Sağışlı olun. Hadi gel tez hadi. Mənkinə bak gör mənkin sesi gəlir. Ana mın gəldi. Aşkımın meyvesi. Aziz günde dalaşmayın. Hadi. Seni vermiş için. Yüreğim. Bana dikkat ol. Üçten dur. Üçten dur. Heç neden? Bir tane de dörtten beş verdik. Bence harap kongu göğe tapasını. Gönlendirin. Gönlendirin. El olsun ki, el olsun ki. Böyle üçten dörtten hayrimiz olsun. Bir iş kulağı senden. Bu ona adet yoktu. Bir iş kulağı üçten dörtten hayrimiz olsun. Bir daha sual verim. Mənim başım çıxmır. Təxminlə məsləhət görəsən qoymalı. Sən cavabını qıtar, mənim əsəbdə oynamayacaq. Sən də saf, mənim partnerimə bax. Saf deyil, saf. Ay, əlimdən düşdü, əlimdən düşdü. Dörtdən bir, əlimdən düşdü. Dörtdən bir, biri bu verir, beşi mən veririm. İki dəfə beş vermişəm. Üçüncü də başqa beş gələk. Danışmayaq ki. Danışmayaq. Mən gəl, ha? Niye mən gəl, ha? Ay, yox, opşidən su gəlir. Gəl, ha, qutar da. Danıştı yoktu. Ne oynadın? Beş oynadın sen. Beşten bir. Beşten bir. O. İki tane beş miymiş ya? Beşten birdi. Bir bir. Bir bir. İki tane beş verdin. Düzdü mü?
İkisini de tepesinden vurdun, düzdü mü? Rahat oynasan, rahat. Bu tepesinden vurulasın da. Görmürsən nə edir o? Görmürsən gör. Vacib idi 8 mart günündə sən onunla dalaşasan. Ha, mən özüm qəsdən edirəm onu. Mən böyük qardaş olula 8 martda anama gedib gül almışam. Bu gə pullu çıxıb gedib anama 8 martda pütovka alıb verim. Ə mən onu qəsdən belə elədim. Qara getdi. Ə bura gəl. Bura köynəyini basdım. Bax, uşağı məktəbə yola salmalıyam. Müəllimə bir iki dənə ləvazimat deyib. Mənim sizə sözünüzü oyalım, bu məktəb ləvazimatından oyanası yoxdur da. Hal-hazırda bizdə çox gözəl kampaniyalar var. Məsələn, 12 dənəli rəngli karandaş qutusunun içərisində eyni qiymətə əlavə 2 sadə karandaş. Bundan başqa, bir-birindən gözəl karandaşlar, pozanlar, qələm yonanlar, markerlər, ofi və saytdan şagirdləri sevindirəcək karandaşlar. Hələ üstəlik ofsayt da İZE nəşriyyatının bir-birindən gözəl kitabları, məntiq testləri də var. Onda xanım, siz belə eləyin də, onların hərəsindən 3 dəstə yığın. Salam mələküm, mən çox istəyirəm. Mən özüm əslində musiqiçiyəm. Bu tikinti sayəsindən belə deyək, anlayışım yoxdur. Evimi də təmin etmək istəyirəm. Mənə nə kömək edə bilərsiniz? Nə məsələ? Gözəl insan, restoran müdürü həmişə ən yaxşı yeməyi özü yeyir. Mən də öz evimi Magnanın profilləri ilə, boruları ilə, radiatoru ilə təmir eləmişəm. Da bundan gözəl nə? Məncə də ən gözəl cavabı siz verdiniz. Həm də yerim aldı. Xeyir özümüzə qalsın. Əla, mən artıq seçimi etdim. Seçimim Magnadır. Salam xanım, necə siz yorulmayasınız? Salam, salam. Axşam futbol var, evdə futbola baxacağam. Mənə bir dənə ləzzətli, məsləhətli bir dənə tum verin də, xahiş edirəm. Məsləhətli tum Lord tumlarıdır. İstənilən Lord tumunu alırsınız, bax içindən belə kupon çıxır. Kuponun üstündəki kodu kuponun arxasında yazılmış WhatsApp nömrəsinə 050 241 45 55 nömrəsinə göndərirsiniz, olursunuz lotereyanın iştirakçısı. Lotereyada isə 1 manatdan 1000 manata qədər pul duşu var və super priz 10.000 manat. Ona görə də fikirləşməyə dəyməz, lotumları alırsınız, həm də oyunda iştirak edirsiniz. Mən onu da bağışlayayım, bir dənə yığım. Belə yaşamağa nə var ki? Lotumu al, 10.000 manata sahib ol. Salam əleyküm. Ay, sağ ol, əleyküm. Qardaş, gəl bir Natinin laylə vahvesindən təqdim edim sənə, al. Yox, qardaş, mən hər yerim malın yemirəm. Nati bir Azərbaycan brendidir. İllərdir ləzzətli vafli və peçenilər təqdim edir. Hər dadanda sizə xoşbəxtlik verən laylay vafilləri və oleyin şokolad dördüklü peçenilləri. Xoşma gəlməsə, pulu deməyəcəm. Razılaşdıq. Bir dəfə dadsaz, hər gün Natinin şirniyyatlarını yəsiz. Bunu bəyəndim, bir dənə buna baxım görəm. Vafliyə baxın. Hər bir çeşiddə var. Bu da bəyəndim. Ula, buna dana baxın. Gəl onu da belə. Mən bunları yığım verim sizə, siz evdə uşaqlarla baxın. Nə gözəl, buyur. Ərşəndə pazar Xəzər TV-də Efirə qayıdır komedi xana Gülməli məzəli səhnələr ilə Sizə gülüş verir komedi xana Yepyeni səhnələr Əyləncələr edirik hər şeyin ən gözəlini Sizlərə gülüşüb bəxş edərik biz Sizin qarşınızda komedi xana Efirə qayıdır komedi xana